Masallının pomidor sahələrindəki bugünkü vəziyyət təəssüf ki belədir. Min zəhmət və böyük xərç hesabına yetişdirilən məhsulun yarıdan çoxu zay olub. Bu həm onunla bağlıdır ki, son günlərdə yağan yağış pomidoru çürüdüb. Digər tərəfdən isə məhsulun satışında çətinlik yaranıb. 3 hektara xərç çəkmişik. 12 min maya qoymuşuq. 100-dən yeşik satmamışıq. Banan karaklası. İndi də onun qiyməti 4 manat, 3 manatdır. Yeşik də gəlir 30 kilo. 28 kilo. İndi qiymət də düşüb, mala da yer duran yoxdur. Banklardan pul götürüb pomidorun əkininə, becərilməsinə xərcləyən təsərrüfatçılar indi kreditləri belə ödəyə bilmirlər. Pomidoru özümüz çıxardırıq, sahədən aparıb satırıq. Heç satılsa satılmır, elə vaxt satılmır, elə vaxt satılır. Sahədə gördüyünüz kimi hamısı yerdə qalıb pomidorlar. Masallıda tərəvəz əsasən suvarılan ərazilərdə sərçuvar, qızlağac, xıl, viləş kəndlərində yetişdirilir. Bu il ötən ilkindən çox, yəni 2015 hektar sahədə tərəvəz əkilib ki, bunun da 535 hektarı pomidoru paylaşıb. Amma işə böyük ümidlə başlayan fermerlərin gözləntiləri doğrulmayıb. Gördüyünüz kimi vəziyyət budur. Yəni nə sata bilmişəm, nə bazara apara bilmişəm. Həm yağışla əlaqədar pomidorumuz zay oldu, həm alıcı olmayanda pomidorumuz zay oldu. İndi pomidor o qədər ucuzdur ki, hətta işçiyə zəhmət haqqı verib onu yığdırmaq belə təsərrüfat sahiblərinə sərf etmir. Mütəxəssislər belə vəziyyətin yaranmasını açıq sahələrdə yetişdirilən pomidorun bazara kütləvi şəkildə çıxarılması ilə izah edirlər. Yığımın iş dövrlərində satışda problemimiz olmur, lakin hal-hazırda kütləvi yığım olduğu üçün bizdə əsasən problemlər yaranır. Saxlama kameralarının olmaması, rayonda konserv zavodlarının olmaması hal-hazırda qiymətlərinin aşağı düşməsinin əsas səbəblərindəndir. Ümid qalıb qonşu rayonlarda fəaliyyət göstərən konserv zavodlarına. Lənkərandakı zavod fermerlərdən pomidor almağa hazırdır. Tomat istehsalının başlamasına əlaqədar olaraq istər bölgəmizdən, istəsə digər bölgələrdən pomidor qəbuluna start veriləcək. Keyfiyyətli məhsulları olacaq təqdirdə qəbul etməyə hazırıq. Konserv zavodunun təklif edəcəyi qiymət fermerləri razı salacaq ya yox, bu da hələ məlum deyil. Amma tonlarla pomidorun zay olmasındansa, ucuz da olsa satılması yaxşıdır. Amma ən yaxşısı gələcək üçün Masallıda soyuducu anbarların və tərəvəz emalı müəssisələrinin tikilməsi olar. Fərvanə Əhmədqızı, Rövşən Məmmədov, Rüyə Bənənyarlı, ASTV Xəbər.